Xəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz, qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdəkilərə salam. Xoşdu halımız, sevinəkamımız, gülümüz etsin davam. Bugün uzun illərin sənətkarı, sevimli xalq artistimiz Arif Quliyevin qonağıyıq. İllərdir ifa etdiyi müxtəlif səpkili və xarakterli obrazlarla milyonların yaddaşına özünə məxsus aktyor kimi yazılıb. Teatr səhnəsində ifa etdiyi Şərbətəli, Salyanski, Əli, Mürsəl, Hambal, Mirzəqulu, Hidayət, Səbzəli kimi obrazlar komediya janrında yaratdığı uğurlu rollardan bir qismidir. Onun Şans, Bığ əhvalatı, Qaynana, Lift əhvalatı, Yarımştad, Evləri köndələn yar və başqa teletamaşalarda oynadığı rollar tamaşaçıların rəğbətini qazanıb. Bəyin oğurlanması, Yaramaz, Bəxt üzüyü, O dünyadan salam, Qəm pəncərəsi, Mənim ağ şəhərim, Ağ gəmi bədii filmlərindəki obrazları yaradıcılıq potensialının zənginliyini ifadə edir. Sudan və quruda yaşayır, zorlanmış köydə giyilənlərə Maria. Nə, Maria? Nə, Maria? Qardaş, başıma dönüb, satmıram. Əl kəs. Əla. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Bax, görürsünüz, üzümdə təbəssüm var. Çünki gedəcəyimiz evdə artıq biz qapını açanda bilirik ki, üzümüzdə hər zaman olduğu kimi gülüş doğacaqdır. Yəqin ki, artıq bildiniz söhbət kimdən gedir. Çox sevilən bir sənətkarımız, Respublikamızın xalq artisti Arif Quliyevin bugünləri evində, ailəsində. Qonağın yeri gəlmişkən geyimə görə Koko Bakuya, saçma makyajıma görə isə Arxideyaya, Turaca, Afaqa təşəkkür edirəm. Getdik. Arif müəllim bizi doğmaları və dostları ilə qarşılayır. Biz hamının tanıdığı Arif Quliyevin həyat və yaradıcılığına bir daha nəzər salacağıq. Salam Arif müəllim, necəsiniz? Xoş gördük sizi. Necəsiniz? Əla. Nəsə belə bir tərs o? Yox, az qalır yuxulayam. Hə, gec gəlmişik yanda. Təksiz evdə ay Arif müəllim. Yox, belə də. Yoldaşım buradadır. Hər salam, xoş gördük. Necəsiz? Ha, deyirəm axı ki, Arif müəllim bizi tək qarşı, sonra təqdim edin də Arif müəllim evdəki. Oğlumdur. Xoş gördük sizi də. Aha. Bəs nəvələr hanı nəvələr? Ay, maşallah. Maşallah. O qız niyə gizlənirdi orada? Salam uşaqlar, gəlin sizinlə də görüşüm. Hansıdır Arif? Sizə bənzəyir Arif müəllim. Sən? Murad. Murad. Nuray. Nuray. Bəs sən niyə qaçırsan belə? Nə, Humay? Hə? Humay, niyə qaçırsan? Ki, sən də maç eləsin. Olum. Xoş gördün, maşallah, hamı evdədir. Gəl, nə eləşəyin. Nə gözəl, ailə üzvləri evdədir. Arif müəllimin evində qəribə bir səliqə, nizam-intizam hökm sürür. Bəlkə də həyatda onu yaxından tanımayanlar bu insanın evdə nə qədər ciddi olduğunu ağıllarına gətirməzlər. Həyat yoldaşının xüsusi səmimiyyəti, nəvələrinin təlim-tərbiyəsi bizə illərin Arif Quliyevini bir daha yaxından tanıtdı. Demək, sənin adı necə oldu? Nuray. Nuray. Arif. Murad. Murad. Humay. Humay. Ay, maşallah. Arif, mən... Günəlin qızıdır. Qızınızın. Bəli, qızımın qızıdır. Qonaq gəlib. Ay, xoş gəlib. Nuray, dörddə, neçə oxuyub? Beşdə.
5-də, Murad 4-də, Arif 9-da. Öz adınızı vermişsiniz Arifə, hə? Hə, elə istəyiblər, yəni gəlmiş. Böyük nəvədir. Bəli. Bəli. İstedad var Arifdə də belə aktyorluq, hə? Bəli. Hə? Arifəm, heç... Onda istedad rəssamlığadır. Rəsimləri var, hə. Rəsimləri var, yəni çəkirəm də ki, əlaçıdır. Mən elə gəlir ki, bu qız aktris olacaq, Arif müəllim. Mən belə düşünürəm. Ola bilər. Hə? İstəyirsən aktris olasan böyüyəndə? Qəşək şeir bilir. Hə? Şeir bilirsən? 6 ildə hazırlaşır ki, sən gələcəksən bizə. Bir artıq 5-ci ilə keçir ki, evdəkilərə salam verilişi efirdədir, amma nə gözəl ki, bu günə təsadüf etdi. 6 ildə hazırlaşır ki, gələndə sizə şeirdir. Ay, Humay, bəlkə deyəsən şeirini? Yox, yox demək istəmir. Sən də yəqin yaxşı oxuyursan, hə, məktəbdə? Bəli. Sən kim olacaqsan böyüyəndə? Hə? Bilmir hələ. Bəs sən, Murad, sən də bilmirsən? Babam kimi. Aktyor olacaqsan? Deyəsən Arif yox, Murad aktyor olacaq, ay Arif müəllim. Kimin istedadı olsa hələ bilmək olmaz axı. Hələ balacadlar oxuyurlar, istedadı olsa olacaq. Yoldaşınız Evdar xanımdır. Bəli. Adı necədir? Gülzar. Gülzar xanım. Heç işləmişsiniz yəni bu illər ərzində? Yox. İşləməmişim. Arifəm, necə tanış olmuşsunuz? Qrup yoldaşınız idi, sinif yoldaşınız idi. Necə oldu belə gözəl bir xanımla tanış oldunuz? Necə tanış? 40 ildir. 40 bir yerdə yaşayırıq. Hə, 40 ildir. Yəni, tanışdığımız yerdə ki, biz şeyə girmişdik, tip texnikumuna. Hə, orada zalda belə hamı gülürdü. Bu gülmürdü, hə. Və mən onu tapdım, aradım, axtardım ki, niyə bu gülmür, çox sakiz, səmimi. Doğru, siz də belə olubdur. Hə, və mən orada tanış oldum, orada müəllimədən soruşdum ki, bəs təşkilatçı müəllimənin yanında oturmuşdu. Mən də müəllimədən soruşdum ki, maraqlıdır ki, hamı gülür, bu gülür, deyir, o çox ağır deyir, hər ağır, hə. Yəni, çox gülən deyil də, ürəyində gülür həmişə. Ona görə... Mən də sevdim, istədim, o da mənə bəyəndi. Aha, mən ailə qurdum. Elçi getdilər, ailə. Amma çəsin deyil ki, Gülzar xanım, belə Arif müəllim kimi bir insandan illərdir aktyor, nə bilimi, də? Yəni ki, hər zaman ətrafında gözəl xanımlar, gözəl qızlar, maşallah. Çəsin olmuyor? Biraz çətindir, aha. Ancaq yenə. Artıq 40 ildir də, hə? 40 ildir bu ailə. 42 ildir, həm də ki, bu binada da 40 ildir yaşayıram. Bundan başqa eviniz yoxdur, Aydın mənim? Yoxdur. Yoxsa gizlədirsiniz siz də? Yox, yoxdur. Elə nə vardısa budur, hə? Budur, bəli. Bəs oğlunuz nə işlə məşğuldur? Yox, incə sənədi qutarıb, aktyorluğu qutarıb, amma o sayədə işləmək istəməkdir. Humay bir bacıdır da, hə Humay? Hə. Bir qızdır, hə, maşallah. Sən babanı çox istəyən nənəni. Daşa bilmirsən sən? Mən ikisini də çox istəyirəm. Hə? Hiss olunur ki, Arif mənim bu sizdəndir. Gəlsiniz, hazır cavabdır. Sən dərslərini yaxşı oxuyarsan, hə? Bəs böyüyəndə kim olacaqsan? Pilot olacam, pilot. Pilot olacaqsan, ay maşallah. Artıq ikinci dəfə... Təyyarəçi olmaq istəyir, təyyarəçi olmaq. Murad, bəs sən? Sən hələ qərar verməmisən? Nədir? Neçəni sevdə oxuyur Murad? Dördə artıq qərar verməlidir də Murad. Murad deyir ki, aktyor olacaq da Arif müəllim. Ümumiyyətlə qərar vermək belədir ki, onlar hiss eləməlidir. Hansı istiqamətə həvəsi var, hansı sahiyə həvəsi var, hansı sənətə həvəsi var. Hələ ki, fikir verirlər ki, yaxşı oxusunlar. Amma siz bunlardan, bax, maşallah, böyük artıq uşaqlardır da. Bir hiss eləyirsiniz hansınınsa incə sənətə bir marağı var. Yox, yox. Yox da, heç birində. Yox, hiss eləmirəm. O, incə sənət elə bir şeydir ki, o, bu sahə, yəni fizik, oxuyub fizik olmaq olar, oxuyub tarixçi olmaq olar, amma bu sənətdir, musiqidir, aktyorluqdur, bəstəkardır, bunlar rəssamdır,
Bunların hamısı insanın özü ilə doğulmalıdır. Özü ilə dünyaya gəlməlidir. Bəs sizin evlatlarınız da heç biri aktyor, aktrisa? Qızınız hansı peşənin sahibidir? İşləyir də başqa. Aha, o da başqa. Yəni incəsənətdə deyil. Xeyr, incəsənətdə deyil. Kitabxana sahəsində kitab. Aha, bu tamam başqa sahədə. Başqa sahədir. Yəni oğlum da məsələn aktyorluğu qutarıb, amma o sənətə meyli yoxdur. Biraz yəni prodüser kimi işləyir, çalışır, bu belə də. Aha. Güzel xanım, dördən maşallah, Güzel xanım həm özü gözəl xanımdır, çox gözəl ailəsi var, nə gözəl evlatlar böyütmüsünüz, nəvələr var. Yəni, bu eyni zamanda Arif müəllim, 42 ildir Arif müəllimə dözür. Bu xanımdan çox şey aslıdır, ha? Yəni bu ailənin belə idarə olunmağında. Düz, yəqin çətin olur sizin üçün, düzdürmü? Evlatları böyütmüsünüz, evdə belə... Yəni, Arif müəllim kaprizləri var yoxsa? Belədən bir az, hamıdakı kimi. Məsələn, sizi incidən xasiyyəti hansıdır və xoşunuza gəlməyən xasiyyəti hansıdır? Aha, deyin gəlsin, deyin gəlsin, ha? Dedə, nə hiss edirsin? Nə belə də cüzi şeylər? Olub ki, heç belə əhvalınız olmayıb, birdən Arif müəllim gəldi, elə bir söz dedi ki, maşallah, var mı ilə ərzində? Ola bilir. Arif müəllimlə tapşırıq vermişsiniz evdəkilərə, heç kəs danışmır sizin haqqınızda. Mən ümumiyyətlə... Heç kəsə tapşırıq verən görəm, yəni bir-birimizi başa düşmüşük. Başa düşmüşsünüz. Bu 42 ildə başa düşmüşük bir-birimizi. Çünki bilirsiniz mi, ilk görüşdən, ilk tanışdıqdan o başa düşüb ki, məsələn, mən aktyoram. Aktyor biraz gec gələ bilər, tez gələ bilər və yaxud çəkilişi oldu, axşam gəlmədi, səhər gəldi, yaxud bir... Səfərlər, yəni bir... Xanımla zəyləşdi, ya bir nəfərlə zəyləşdi, sözləşdi, görüşdü. Bilir ki, bu işlə əlaqədərdir. Yəni, başqa bir sahə, başqa bir şey yozmamışıq heç bir zaman. Siz də seçiminizdə yanılmamışsınız, ha? İşlə, həyatla, səhnə ilə ev ayrıdır da. Evdə bir şey, bir az ciddilik olmalıdır, ciddi olmalısan. Deyib gülmək var, mən demirəm ki, biz deyib gülmürük. Biz... Mən hərdən gəlirəm evə, məsələn, görürsən, yorğun oluram, o başa düşür və yaxud şən oluram, evdə əhval ruhiyyəni dəyişirəm, sözlər edirəm, zarafat edirəm. Arif özü getdi, amma bacısı buradadır, maşallah, dilli dilavər qız, göstərəcək qardaşın şəkillərinə. Bu nə qəşəyə qabiliyyəti var? Bu sənin şəkilində, Nuray. Ay, nə gözəl qızsan sən. Maşallah. Nuray, çox gözəl əlaçıdır. Hə, sənin də var qabiliyyətin, Nuray. Yox, dərs qabiliyyəti yaxşıdır. Dərs qabiliyyəti yaxşıdır. Əsas dərsdir. Özü çəkir, hə? Nəvəm çəkir, bə bu deyək. Özü məktəbdə də əlaçı olar, hə? Hə, əlaçıdır, hamısı. 3-dür, 4-dür. Yox, hamısı 5-dir. Aynen, bax, maşallah, gözəl qızlardır, gözəl simaları var. Siz özünüz necə istəyərsiniz böyüyəndə hansısa bir aktris olsunlar, filmdə çəkilsinlər? Yox, bilirsiniz nə tərdir, bax, Aytəngi xanım. Mən, bəyək söhbətimiz yarımçıq qaldı. Yarımçıq qaldı. Mən özüm təbiət aşiqəyəm. Bu şəkillər var. Şəkil ki var, o şəkil, sonra orada bir dağ şəkili, kənd əhval ruhiyyəsi. Şimdi mən şəkillərin baleşikəyəm, mən balaca bir ofisim var, orada da bu şəkillərin hamısını yığmışam ora. Sevirəm onu, hamısını. Ümumiyyətlə, istəyirəm, bayaq da dediyim, təkrar olmasın, hiss eləsəm o ruhiyyəmi, o həvəsi, o qığılcımı. Çünki sənət elə bir şeydir ki... Amma məncə, siz, bax, bu qızlar aktris olmaq istəsə də, məncə siz icazə verməyəcəksiniz. Bax, belə özünüzü göstərirsiniz tamaşaçılara. Mən bu havadan gördüm. Yox, mən dedim ki, əgər həvəsi olarsa, bax, görürsən, məsələn, Röşən qutarıb da incə sənəti qutarıb. İşləmir ki, istədim ki, o mənim sahəmdə olsun,
İstəmir, başqa sahədədir. Bu Arif müəllim efirə belə deyir, dəyərli tamaşaçılar. Amma bu hava bir başqa. Gənc müğənni Elvin Abdullayevin istedadına isə Arif müəllimin yanaşması fərqlidir. Ona görə də bugün sevimli qonaqlarının arasında o da var. Qonaqlarımız da gəldi. Xoş gəldiniz, xoş gəldiniz. Salam əleyküm, Arif müəllim. Sevimli sənətkarımız Cavan Zeynallı onun ən yaxın dostlarındandır. Onları həm səmimiyyət, həm də intellektual bağlılıq birləşdirir. Gördüyünüz bu xanım isə bizim üçün də sürpriz oldu. Cavan müəllim gəlib Nə gözəl insanı mən görmüşəm. Salam müəllim, xoş gördük sizi. Siz niyə mətbəxə girdiniz də oradan? Ha, ora o qədər basaba dardı da mənim evimi girəcəyi qardoru balacın. Yox, siz bilirsiniz də biraz da darısqal olanda adam birisi istəyir tapmağa yer, yaxşı bir yer. Bax buna qəşəng yerdir, bax. Bura bizim gözəl insandır burada oturur, maşallah. Naibə xanımın qohumudur, ondan gəlir. Aha, Naibə xanım özü harada, deyir Naibə xanım. Naibə xanım, siz də gəlin. Qohumu gəlirsiniz burada. Ay, nə gözəl, nə gözəl. Cavan müəllim, birinci dəfədir. Birinci dəfədir. Xoş gördük sizi də. Salam, evimlə. Çox gözəl aktrisam. Bəyin oğurlanmasında da 30 il qabaq çəkilmişik, qaça-qaça, indi də hələ qaçır. Hələ qaçır. Cavan müəllimdə sənəti, özü, yəni davranışı sadə, səmimi, gözəl. Siz təsəvvür... Nədir acaba müəllim? Nədir? Sizdən telefon. Musiqi səsi gəlir. Ha, belə həmişə olur. Ay, rədum, samoy Arif Quliyev, naş, qəd, sosed. Aha, sosed. Da, ete kto? O, sosed. Ya, nə, kimdir ete kto? Ətəkilərə salam. Kəs xoş gəlib. Cavan müəllim, xoş gördük sizi. Naibə xanım, sizə xoş gördük. Elvin, sən də xoş gördük. Yaşlı nəsil, gözəl sənətkarımız, cavan nəsil, yaxşı, gözəl mahnıları ilə cəmaatın ürəyini oxşayan Elvin. Özü mənim tələbəmdir bu. Mənim tələbəmdir. Biz o ilə... Maraqlı bir hekayəmiz var, onu danışırdım. İcazə versin, danışım. Deməli, 2011-2012-ci illərdə universitetdə bir gün Cavan müəllimdən xahiş edəm ki, mən səsimdə bir balca xırıltı var, rəsbə verin məni. Dedi ki, sabah gəl. Neçə üçün gəlim? Dedi, saat 2-3 üçün gəl. Dedim, yaxşı. 3-ün yarısıydı, zəmir ki, Cavan müəllim, mən çatıram, siz oradasınız, yoxsa gəlirsiniz. Da, çatıram, mən, siz gəlin, dedim, yaxşı. Bir 10-15 dəqiqə maşın içində biraz gözlədim. Bir də yığdım. Cavan müəllim, siz çatırsınız, mən buradayım. Da, mən qusardayam, çatıram uca. Qusardayam, özü. Qusardayam, çatıram uca. Arif müəllimlə dostluğunuz uzun illərdir. Artıq davam edir. Arif müəllimə deyəndə ki, bəs kim olsun evdə? Arif müəllim deyir, Cavan müəllim mütləq. Naibə xanımı dedi, çünki bilirəm ki, çox gözəl aktrisamız, çox gözəl bir yerdə tamaşalar, rollar. Bu artıq aktyor, aktrisa, o qədər aktyor, aktrisanın sırasında məhz sizi dedi. Yəqin ki, dostluğunuz uzun müddətlidir. Bəli, bəli, bəli. Elə çox şeylərdən elə yoldaşım xəbər yoxdur. Yəni, biz qastrollarda inan... Yox, iş onda deyir. Yəni, qastrollarda olmuşu, indi yoxdur burada deyirəm. Yəni, amma o səmmiyyəti, o iş yoldaşlığını həmişə saxlamışıq. Yəni, arada pərdə olur. Bizə final çayından gözəl çaylar gətir. Siz də eləşin, gəlin, Güzə xanım. Açıq rəyində, yox, bu hissəni qoy, Güzə xanım bilməsin. Çünki Naibə xanımla biz elə 85-ci ildən... Yəni, 84-cü ildən bir ildə işləyirik. Amma bayaq zaman müəllimin sözü çox yerinə düşdü. Səsi mənə ilə gəlir. Səsi mütləq qorumaq lazımdır. Bax, mənim səsim xırıltılıdır, düzdürmü? Xırıltılıdır.
Cavan müəllim bir də piyanino daha ev ki, mənim evim balacadır, piyaninam yoxdur. Piyaninada ifa edim, mən də oxumuşam. Çox verilişləri, səhər görüşlərindən, yeni illərdə, kino klublardan və bir dəfə də çaldı onu, oxuyum onu. Yadında mı ötən günlər, ağac altı, bulaq səsi, ömür keçir, bizə qalır o illərin xatirəsi. Gəl əzizim, ötənləri yada salaq, dönə dönə ötən günə gün çatar mı? Calasan da günü günə. Yəni bizmi? Cavan müəllim. Bəli. Cavan müəllimin yanında oxunmamaq qeyri-mümkündür. Çünki ondan impuls gəlir. Həm də bilirsinizmi necə insandır? Yəni müsbət insan. Müsbət enerji var onda. Onu insan görəndə üzünə təbəssüm qonur. Bəzən deyirlər, ayrı mənim səni görəndə, amma mənə yox, mənə görəndə bir dəfə bir kolxozda konsert verirdik. Kolxozda qabaqda oturub, Nəsibə xanım çıxış edir, Hacı baba mənim çıxış edir. Sonra biz çıxış edirik, biz onlardan sonra çıxış edirik. Hamı oturub belə, diqqətlə baxırlar, kolxoz sədri də oturub, bığlı kişidir. Hans kolxoz yadından çıxıb, ağırda Nəsibə xanım antrakta dedi, ay, yoldaş sədir. Bu nədir? Cəmaat gülmür. Deyir mi, o, mən onların canını alaram. Mən qoymaram qonağa gülsünlər. Deyir, ay, zalim, biz güldürməyə gəlməliyik. Belə gülmək ancaq arif. Biz güldürməyə gəlməliyik. Dur oradan çıx get. Yazın sədir, götürdü stulunu getdi. Yox, özü çıxdı çünki stul. O bir şeydir belə. Yəni oturdular, başladılar, cəmaat uğundu getdi. Sonra qonaqlıqda üzr istəyirəm ki, mən bilmədim, mən deyim, hörmətli qonaqlar gəl, gülmək olar. Bu yaxında metro yanında olunam, dayanmışdım bir adam gözləyirdim, adam kimi. Birdən gördüm ki, 7-8 nəfər mənə yanaşdı. Yanaşdılar, məni əhatəyə aldılar. Biri dedi, ay müəllim, nə yaxşı oldu, biz səhə gördük. Bax, biz ailəmizlə, o da qonşumdur, bacım oğlu, xalım oğlu, biz 40 ildir səni izləyirik. Dedim, qardaş, başa dön, mən sizə neynəmişəm, siz mən niyə izləyirsiniz? Dedim, ay müəllim, qorxum eləməm, sənətü izləyirik. Mən dedim, məkən nəsə oğlum olaq. Deyirəm evin, doğrudan da əslində illərdir də, illərdir. Düzdür, indi bizim aktyorlarımız da, gülüş aktyorlarımız da var, çoxdur, yəni izləyirik. Amma Arif müəllimdən yoxdur da, belə deyəldi. Çox pozitivdir hər zaman səhnədə. Hərdən, indi insanları bir şey də var ki, güldürmək çox çətindir. Həqiqətən, çox çətindir. Düzdür mü? Çox çətindir və çox əfsuslar olsun ki, Arif müəllim mənlə razılaşır. Son illərdə çıxan filmlərdir, ümumiyyətlə, qoyulan mövzular hamısı o qədər bəsit, o qədər. Yəni, mən açıq deyim də, çox üzr istəyirəm, yəni, məsələn, kino teatra gedəndə baxıram ətrafımdakı insanlara bunlar niyə gülürlər? Ancaq təhqir və söhüşə gülürlər. Yəni, aktyorun özünə məxsus hansısa bir jestinə mi deyim, hansısa bir hərəkətinə mi deyim, hansısa bir çıxartdığı bir sözə heç kim gülmür. Ancaq bunların güldükləri bəsit, söhüşdür, təhqirdir. İnsanlar da çox əfsuslar olsun ki, o qədər bəsit şeyə qaçırlar. Sənət qalıb bir kənarda. Hərənin öz xəsiyyəti var da, hərənin öz. Mən, məsələn, elə bir rol versələr ki, kənar sözləyir, onu mən deyəm mənim düzü. Həqiqətən də insanlar, mən bu yaxınlarda o istəkdən gəldi. Bu yaxında taksiyə mindim, bir istədim qabağa minəm, sürücü dedi ki, sürücünün adı şofirdir, dedi ki, bəs bu qabaqda xanam xəstədir, onun paltarları var, bir də yemək zat hazırlamışam, aparam xəstəxanaya.
dedim ha, Allah kömək olsun. Nə olub? Girişdə avariya çıxıb, üstündən maşın keçib. Dedim Allah kömək olsun. Heç nə olmayıb, şükür Allah. Mən də bunun üçün zəng elədim. İndi mən əyləşdim arxada. Arxada oturdum. İndi bu maşını sürür. Adətlə sürücülər sərnişinlə söhbət edirlər. Ayrı müəllim, inanın ki, mən sizi çox istəyirəm. Evdə də sizi çox istəyirlər. Evdə bilsələr ki, mən sizə arxa çevirmişəm, məni öldürəcəklər. Vallahi atam bilsə, mən arxa çevirmişəm, sizə bağışlayın. Belə insani cəhətdən deyil. Mən özümü sıxışdıramıram ki, arxamı sizə çevirmişəm. Bağışlayın, sənələ qurban olum. Mən sizin verişlərə baxıram. Atam da, anam da, nənəm də, babam da. Hamı sizi çox istəyir. Dedim, yaxşı, özü öldürmə. Rolu götür, gəl otur yanımda. Mən elə onu deyəcəm. Cavab əmi, yəqin siz də elə bayaq ki, fikirlə razılaşarsınız. Arif müəllimin indiyənə qədər rol olduğu, hansı filmlər daha çox izləmişsiniz, bəyənmişsiniz, baxıb gülmüşsünüz, var mı o? Arif müəllim özü deyir ki, ən sevdiyim indiyənə qədər deyir filmlərimdən biri bəyin oğurlanması olur. Sizdə necə bəs? Bütün filmləri mən sevirəm. Hə, mən sizə deyim, Arif elə aktyordu ki, elə aktyor yüksək səviyyətə. Onun yumoru da var. Və mən ənəm o vaxtlarda biz Bakılılar şəxsən baxırdılar İtalyan filmləri, Fransız filmləri, Amerika filmləri var idi o vaxtlarda. 70-ci illərdə, 75-ci illərdə. Hərdən baxırdıq bizim filmləri. Amma o vaxtlarda mən eşitmişəm ki, İtalyan yumoru elə yumurdu ki, adam hərdən baxır onlara, axırda başlayırsan tutmağa özünü ki, ağlamayasan. Yumor. Yumor o deyir ki, sən hə-hə-hə gülürsən, hə-hə-hə. O deyir. Yumor elədir ki, o həyatdır, həyat. Ona görə indi gülmək. Bilmirəm, nə lazımdır eləmək ki, insanlar ürəkdən gülsünlər. Düz. Bir tərəfdən biz bilirik, məsələn ki, baba Arif mənim burada oturub, bilirik ki, bu genial aktyordur. Biz indi gülürük. Nəsə deyir, biz gülürük. Amma içərimizdə ayrı şey gəlir. Bu dünyada sənətin, yəni, tezisi deyilə belə deyir, bu dünyada yaxşı yaman öz yerini bilməlidir. Qarğa-qarğa olduğunu anlamırsa, tamamilə gülməlidir. Çox görmüşük deyəni də, boyun büküb güləni də, dost deyilən tikəni də, tən yarıdan bölməlidir. Öz yükünü yükə qatma, ucuzunu baha satma. Təbin yoxsa qurdalanma, söz, iş, sənət ürəkdən gəlməlidir. Düzdür. Acaba mən deyirəm elə bu məqamda sizin bu gözəl ifalarınızdan birini eşidək, əhvalımız olsun, mənə lap yüksək, gəlsin. Dost məclisi xatirələrlə bol olar deyirlər. Arif müəllimin evində qurulan bu məclisdə də dostlar dedilər, güldülər, xatirələri vərəqlədilər. Həm də xoş mahnıların əhatəsində ötən günlərə daldılar. Dünya çox qəribədir, vay o gündən qərb sınar. Şadlıq dostu çox olar, dar da dost sınar. Dağ oynayar yerindən, sadiq dostlar olanda. Dərdə həmdəm gəzirir, tənha qalanda. İlqarımız saf təmiz, sadiq dostlarıq. Sevinməsin düşmənlər, çünki biz varıq. Əzəldən beylədir, dost dostuna tən olar. Dostun qəlbi həmişə gərəkin olar. Dağ oynayar yerindən, sadiq dostlar olanda. Dərdə həmdən gəzirik, tənha qalanda. İlqarımız saf təmiz, sadiq dostları.
varıq. Sevinməsin düşmənlər, çünki biz varıq. Bu dostluğun qırılmaz heç vaxt vəfası. Dağ oynayar yerindən sadiq dostlar olanda. Dərdə həmdəm gəzirik tənha qalanda. İlqarımız saf təmiz sadiq dostları. Sevinməsin düşmənlər çünki biz varıq. Qarımız saf təmiz, sadiq dostlarıq. Sevinməsin düşmənlər, çünki biz varıq. Amma Naibə xanımdan istəyirik biraz danışaq. Hansı filmlərdə bir yerdə Arif müəllimlə rollarından bir səhnə paylaşdı. Çətin deyil, məsələn. Ən çox biz tamaşalarda, yəni satira teatrımızın tamaşalarında Azərbaycanı gəlmişik. O danışsın daha yaxşı. Yaxında xaricdə də olmuşuq, Kürdəmirdə olduq. Bəli, bəli. O şeyləri demə, çünki evdir bura. Aha, burada imiş. Arif nəmən həm dost olmuşam, həm tərəf müqabil olmuşam. Biz bir-birimizi bir sözümüzdən, bir baxışımızdan başa düşmüşük ki. Yəni, elə şeylər olur, heç kəs başa düşmüşük. Yəni, 35 il, 36 il az vaxt deyil. Biz bir-birimizi tanıyırıq və elə əvvəldən bir yerdə işləmişik və dostluğumuz da, ailəvi dostluğumuz da indiyə kimi davam edir. Nə gözəl. Deməli, səmimi münasibət var ki, bu dostluq davam edir. Bir filmdə olmuşuq bir yerdə, muzkomediyada bir yerdə işləmişik, amma bircə filmdə oynamışıq. İstəyirdim ki... Elə mən də. Nəyi? Səni sevdiyimi. Hə? Elə mən də. Onda axşam gələrsən. Hara? Ora! Elvin. Hacı. Bəlkə bir gözəl ifa gəlsin, bu gözəl balalarımız da, hə, hamısı gözləyirlər ki, rəqs eləsinlər. Gəlsin, yenə bir mahnıdır. İnşallah mahnımızın adı Röyanda sana adlanır.
məqamdasan. Oxudun, Cavan müəllimin ürəyindən laf tikan çıxdı. Röyxan, biz gələcəyik sizə qonaq. İnşallah bu mahnı da sizin üçün idi. Elvin də bugün elə bir mahnı oxudu. İnsanlara bağlanan məhəbbət zəncirinin atəşindən oxudu. Yəni, deyir, sev ki, səni sevəni yerlə yeksan olsa da, sevmə səni sevməyəni Misirdə sultan olsa da. Yəni, Cavan müəllim öz tayini, öz yarısını tapıb, mən deyiləm. Ervinə təşəkkürü bildirirəm, çünki o elə gözəl mahnını ifa etdi və orada Röyə, mənim yoldaşımın adı çox çıxdı və bilirəm ki, bu yəni çox Röyə xoşuna gələcək. Arif bəyəm, elə bizim verilişimizin bax, ən böyük missiyalarından da biri budur ki, insanları necə var elə təqdim edək. Arif müəllim həmi güldürür, istəsə ağladır. Özü də bilirəm ki, özü də çox kövrək insandır daxilən. Yəni biz bunu dəfələrlə şahidi olmuşuq. Eyni zamanda da çox gözəl, marifləndirici insandır. O qədər gözəl bayaqdan şeirlər, qəzəllər. Güman ki, siz mütaliəni sevmisiniz. Təbii, kitabsız həyat yoxdur. Mütaliə nədir? Hər kitabdan bir inci seçib, götürürsən və daxilən mənən təmizlənirsən. Yəni, yumorun özündə də intellektual səviyyə olmalıdır. İnsan yerişinin yerişi də var, ha. Yağışın düşməz, hamısı şeirdir, nəğmədir. Deyir, nəmişli bir gündə itirdim səni. İz tutub izini götürəcəklər. Bəlkə də gözümün önündə səni bu qoldan o qola ötürəcəklər. Nə bilim, hayandan əsdi bu külək. Sinəm alovlanıb, oddu, ocaqdı. Nə bilim, bəlkə də üzünü görmək mənim heç qismətim olmayacaqdı. Ayrılıq ayları yaşar bir anda. Sabah dünənə yad deyəcəksən. Getdi baxışlarım yanaqlarında qaytar. Qaytar baxışları nə eləyəcəksən? Qaytar, qaydarmı eşqim, həvəsim? Mən onu zindana salmaq istərəm. Bir zaman səsinə qarışmış səsim. Danış, danış səs payımı almaq istərəm. Kövrək qanadlı qaranquş idin, budaqdan budağa keçdin, ötüşdün, dünyada mənim üçün yaranmış idin, de. De, niyə özgənin payına düşdün? Çox sağ ol, Narim müəllim. Könlüm sənin əsiri, qəlbim sənin deryar, qəlbim İnsaf elə boş sözlər, məni gəldin bir yar, məni gəldin bir. Söylə nədir bu ədalər, bu işgə bu nar. Gedər Allah bu gözəllik sənədə qalmaq. Gözəllik sənədə qalmaz.
üçün maraqlıdır. Konservatoriya qutarıblar, oxuyanlar çox, çox var adamlar, vokal, vokal yəni də öyrədiblər, oxuyurdular da. Amma belə Arif kimi oxumaq indi yoxdur. Arif bəy. Mən düzdür, müğənni deyirəm, bu mənim hobbimdir, hobbimdir. Hobbimdir. Yox, hobbimdir. Mən insta, 2 il insta girmişəm aktyorluq fakültəsinə. İkisində də kəsilmişəm, amma üçüncü də fikirləşdim ki, musiqili komediya fakültəsinə verim, orada oxuyum. Oxudum, girdim yarım bağçasına. Girdim yarın bağçasına, çiçəklər açmış. O yar mənim ürəyimə yaralar sancmış. Gəl, gəl, gəl gözəlim, gəl, sevirəm səni. Orada məni götürdülər, doğrudan da. Arif müəllim, tələbələriniz necə? Var mı Arif müəllimin davamçıları? Həm çox maraqlı şey, heç gələn var ki tələbədə olan. Amma hər aktyor, müğənni də istəyir ki, onun davamçısı olsun. Valla həvəsi olan elə bir insan gəlməyib ki, ay Arif müəllim. Məni məsələn hazırlaşdırma. Düzdür, incəsənət universitetində hər il mən yanvardan başlayaraq maya qədər 15-20 tələbə hazırlayıram. İnanın ki, onların 7-8-i girirlər qəbul olunan. Bu sahə elə bir sahə, burdan gəlir gözləməməlisən. Sən ürəyini qoymalısan, ürəyinin istiliyini, nəticəsini görməlisən. Deyirəm ki, Arif müəllim, hanı o nəvələr, çağıraq hamısını. Ay nəvələr olur. Ay nəvələr, bəlkə bir sonunda bir hamımızı bir yerdə güldürəsiz. Çatın ola. Ha? Baba, bunu da açmaq lazımdır. Aha. Əgər desələr ki, aha, ay, Arif müəllim, bizi bir balaca güldürmi, şənləndirmi, bir yumor danış. Bax, mən əlimi Qurana basa bilərəm, onu edə bilmərəm. O özü gəlməlidir, özü. Amma bir maraqlı əhvalat da danışıb bitirərik. Gözəl xanımı da dəvət edək. Arif müəllim, nə gözəl. Çox sağ olsunlar, belə gözəl süfrə. Gəlin də axşı gətirdi. Əla, əla. Arif müəllim, gəlin qohumlardandır yoxsa? Mənim dostumun evladıdır. Özünü seçmişsiniz mən buradan, onda. Bəli, mən buradan Talib qardaşımı, qudamı, aha, bir bağlıca xəstədi Allah şəfa versin. Amin, onu salamlayırıq evimizdən. Talib qardaşımızı. Yəni çox gözəl ailəsi, sakit, nəcib, necə deyərlər, hər şey yerində bilən. Mən də yəni qəribə bir tanışlığımız olub ki, onlarla Qusarda. Taksiyə minməsindən bir nəfər qaçdı, gəldi, dedi, Arif müəllim, mən sizi Bakıya havaya aparacam, havaya aparacam. Bir şərtlə, dedim, nə şərtdir? Deyir ki, Zeynal Abdin Tağıyevdə, Sumqayıtın nasosunu deyirlər, orada mənim əmim xəstədir, sən onlara dəysən, mən səni buradan Bakıya havaya aparacam. Dedim, mən o xəstəyə də dəyərəm, sənin də pulu da verəm. Yəni, Talib-lə tanışdığımız o idi, o mənə gətirdi onlara. Tanış olduq, onunla dost olduq. Və doğrudan da bu dostluq da qohumluğa çevrildi. Düz deyə inan, mən elə bir qüvvəyə malik deyirəm ki, belə köməkliyim nəsə, neçə illərdir yatır, Allah şəfasını versin. Amma nəvələrini görür, sevinir, Allah ona can sağlığı versin. Hamımız əl eləyir nəvələr, nəvələr ona hamısı, Talib qardaşıma, onun ailəsinə. Can sağlığı. Allah sizə də can sağlığı versin. Həyat yoldaşınız gözəl gözəl xanım adam. Bu da varımız, devlətimiz. Xalqın məhəbbət, sevgisidir. Ev balaca ola bilər, pul az ola bilər, amma əsas sənətimin işığı insanların məhəbbətidir. Düz, düz. Deyir, əsas yaşamaq yanmaqdır, yanasan gərək.
Həyatın mənası yalnız ondadır. Şam əgər yanmırsa, yaşamır demək. Onun da yaşamağı yanmağındadır. Çox sağ olun. Bəli, dəyərli tamaşaçılar, bu günləri biz sizin çox sevdiyiniz bir sənətkarın, aktyorun, xalqın artistinin evindən, Arif Quliyevin evindən, ailəsindən evdəkilərə salam dedik. Sağ olun, növbəti dəfə evdəkilərə salam da bəlkə Cavan müəllimgil də, Elvingil də, Naibə xanımgil də qonaq olacaq, bilə bilmərik. Amma hələlik sizdən sağollaşırıq. Sağ olun. Sağ olun, sağ olun. Bu oldu salam, sağ olun, mən getdim. Getdi, biz qaçdıq və siz də burada qaldınız. Salam, sağ olun. Bugün biz sənətkar ocağına yığışdıq. Xalq artisti Arif Quliyevin ürəyinə ən yaxın olan insanları başına yığıb, evinin qapısını üzümüzə açdı. Bu qapıdan içəri girməyə dəyərmiş, çünki Arif müəllimin evində əsl sənət, təhsil, səmimiyyət və sadəlik yaşanır. Mavi ekranlardan evdəkilərə salam verilişini izləyə bilmədiniz. Narahatçılığa heç də səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olub evdəkilərə salam verilişini rahat-rahat izləyin.